Dağlıq Qarabağda hərbi əməliyyatlar davam edir. Rusiyalı politoloq Aleksandr Karavayevin fikrincə, noyabrın 1-nə qədər Azərbaycan torpaqlarının böyük bir hissəsini işğaldan azad edə biləcək. Hazırda müşahidə olunan gedişata əsaslanaraq, noyabrın 1-nə qədər Azərbaycan bütöv Qarabağı işğaldan azad edə bilməsə də, işğal altındakı ərazilərinin 1/4-ünü öz nəzarət altına qaytara biləcək. Bundan sonra tərəflərin Madrid prinsiplərinə qayıdacaqlarını söyləmək çətin məsələdir. Hər şey İrəvanın sarsıcı məğlubiyyətindən sonra tərəflərin əhval-ruhiyyəsindən asılı olacaq. Prezident İlham Əliyev şərtlərini yenidən təkrarlamaq məcburiyyətində qalacaq. Çünki mövqelər əhəmiyyətli dərəcədə dəyişib və bu anda əsas kartlar Azərbaycanın əlində olacaq deyə Aleksandr Karavayev Media.az-a müsahibəsində bildirib. Onun sözlərinə görə İlham Əliyev müxtəlif müsahibələrində Azərbaycanın suverenliyinin sarsılmaz olduğunu, lakin Qarabağın erməni əhalisinin mədəni muxtariyyət ala biləcəyini bildirib. Digər bir sual yaranır. Ermənistan buna hazır olacaq mı? Hərbi əməliyyatlara görə Qarabağı tərk edənlərin geri qayıtmasına razı olacaqlar mı? Axı buna razılaşsalar da erməni siyasətinin girovuna çevrilə bilərlər. Bu çox vacib bir məqamdır. Azərbaycan rəhbərliyinin Qarabağ ermənilərinə verəcəyi zəmanətlər fonunda nəzərə alınmalıdır. Bu qədər uzun müddət davam edən qarşılıqlı nifrətdən sonra yer üzündə nə vaxtsa olan bu barışı bərpa etmək çox çətindir. Bu çağırış döyüş əməliyyatlarının bitməsindən az məna kəsb etmir, deyə Karavayev deyib. Ekspert bir mənalı şəkildə kollektiv təhlükəsizlik müqavilə təşkilatını münaqişəyə cəlb etmək üçün erməni tərəfinin təxribatlarını uğursuz hesab edib. Bu mövzu əvvəllər beynəlxalq hüquq və postsovet məkanı səviyyəsində siyasətçilər və ekspertlər tərəfindən qeyri-mümkün hal kimi qiymətləndirilməsinə baxmayaraq artıq gündəmdə deyil. Ermənistanın KTMT-nin köməyindən istifadə etməsinə imkan verən heç bir mexanizm yoxdur. Aydın məsələdir ki, Dağlıq Qarabağdakı döyüşlər Ermənistanın sərhədlərindən kənarda olan hərbi əməliyyatlardır deyə Karavayev qeyd edib. Politoloq xatırladıb ki, münaqişə tərəfləri müharibə əməliyyatlarının şərtlərinə riayət etməlidirlər. Bu tərəflər Cenevrə konvensiyalarının tələbləri çərçivəsində hərbi əməliyyatları ədalətli qaydada apardıqda, humanitar razılıqla bağlı müqavilələrə müraciət etdikdə, əsirləri dəyişdirdikdə və ölənlərin cəsədlərini təhvil verdikdə mümkündür. Lakin tərəflər və ya tərəflərdən biri bunu etmədikdə bu mümkün deyil. Məsələn, müharibə zonasından kənarda yaşayan dinc əhaliyə qarşı zərb endirirlər. Bu vəziyyətdə söhbət Ermənistandan gedir. Belə hallarda təəssüf ki, heç bir real təzyiq mexanizmi yoxdur. Bu yeri gəlmişkən ATƏT-in Minsk qrupunun həmsədri olan aparıcı qüvvələrin Azərbaycanın təhdid olduğu nöqtələrdə məqsədli zərbələr endirərək cavab verə biləcəyi faktından irəli gəlir deyə Karavayev deyib. Xatırladaq ki, oktyabrın 14-də saat 1 radələrində Ermənistan tərəfindən Azərbaycan işğal olunmuş Kəlbəcər rayonu ilə sərhəd zonasında bir neçə əməliyyat taktiki ballistik raket kompleksi yerləşdirilib. Gəncə, Mingəçevir və Azərbaycanın digər şəhərlərindəki dinc əhali və infrastruktur buradan hədəf alınıb. Azərbaycan ordusu Ermənistan tərəfinin oktyabrın 11-də Gəncədə törətdiyi cinayət hadisəsinə bənzər digər bir hərbi cinayətin təkrarlanmasının qarşısını almaq üçün qabaqlayıcı tədbirlər görüb və məhv edib.